Selam ezmelimler, ezmik imtihanına hazırlaşanlar. Bugün biz sizden IPG Test Bankı'ndan Python bölmesine olan testlerin izahına bakacağız. Başlayalım ile birinci testten. Hansı halda x dəyişəninin qiyməti 3'e beraberdir? Bu bizde, demeli, mənimsətməyə aid olan bir hissedir. A variantına baksaq, x beraberdir, dırnaqda 3m. Belə bir yazılış ümumiyyətlə mümkün deyil. Bizə 3 qiymət, 3 yəni tam qiymət, rəqəm lazımdır ki, x dəyişəninə 3 rəqəmini verək. X bərabər x plus 3, burada heç bilmirik ki, x-in əvvəlki qiyməti nədir, yəni heç bir qiymət təyin olunmuyor. Ve Y variantında 3 bərabərdir x yazılıb. Bu doğru deyil. Çünki bərabərliyin sol tərəfində həmişə dəyişən, sağ tərəfində isə mənimsədilən qiymət və yaxud da ifadə olmalıdır. Burada sol tərəfdə dəyişəni 3 verib. 3 dəyişəni biz bilirik ki, olmaz. Yəni dəyişənin adı rəqəmlə ifadə oluna bilməz. Ve D variantında isə x bərabərdir 9% 3 verib. 9% biz bilirik ki, qalığı göstərir. 9'u 3'e böləndə qalıq 0 olur və x-in qiyməti 0 olur. Bizdən isə 3 qiymətini istəyir. B variantında isə x bərabərdir i dırnaqda 3. Dırnaqda 3, bilirik ki, dırnaqda yazılan ədədimizin tipi string tipi, yəni sətir tipi olurdu. Amma biz tip çevrilməsi eləyə bilirdik. Necə? Ədədin əvvəlinə, dəyişənimizin əvvəlinə int yazaraq. Int nədir? Integer, yəni stringi, sətir tipini integerə, tam tipə çevirir. Və x-imizin qiyməti olur integer 3, yəni tam tipli 3 qiyməti. Doğru cavabımız B variantı. Hansı ifadə A dəyişəninin dəyərini bir vahid artırır? Deməli, A dəyişəninin bir dəyərini bir vahid artırmaq üçün biz iki formada yaza bilərdik. Birincisi, A bərabərdir, A plus 1 yaza bilərdik. Və yaxud da belə yazışımız var idi, A plus bərabərdir 1. Bu da elə nə demək idi? A bərabərdir, A plus 1 demək idi. Belə yazsaydıq, A minus bərabərdir 1. Bu nə deməkdir? A bərabərdir, A minus 1 deməkdir. Və yaxud da A vurulsun bərabərdir 1 olsaydı, bu deməkdir A bərabərdir, A vurulsun 1. Yəni, hər iki qaydada yazmağımız doğrudur. Bizdə isə doğru variantımız olacaq. A plus bərabərdir 1. Gördüyünüz kimi A bərabərdir, A plus 1 yoxdur. Amma A plus bərabərdir 1 doğru variantımızdır. Aşağıdakı proqram fragmentinə əsasən ekrana hansı qiymət çap olunacaq? Deməli, x bərabərdir 5, y bərabərdir 6, x bərabərdir y. Yəni, bu deməkdir ki, həmişə yadda saxlayın, sağdaşı qiyməti soldaşına mənimsədir. Yəni, x sağ, y-in qiymətini mənimsədir. Yəni, x bərabərdir 6 olsun. X-in qiyməti 5 idi, artıq 6 oldu. 5 qiymətini atırıq. Necə ki, alqoritmdə yeni qiymət alan kimi köhnəsini atdığımız kimi. Düşür aşağı, y bərabərdir x, yəni y-ə x-in yeni qiymətini mənimsədəcəyik artıq. Yəni y bərabərdir, x-in yeni qiyməti nədir? 6. Deməli, x də 6 oldu y-də. Düşür aşağı, c bərabərdir x plus y, yəni 6 plus 6, 12. C bərabər olur 12 və print c, yəni c-nin 12 qiyməti çap olunacaq. Gəldik 4-də. Aşağıdakı proqram kodlarına görə C hansı dəyəri alar? Burada deməli yazmışıq A bərabərdir 10. Bu integer 10 deməkdir. Yəni tam tipli 10. B isə bərabərdir dırnaqda 15. Yəni bu stringdir. Biz normalda yazsaydıq A'dır A plus B. O zaman proqram bizə xəta verəcək. Deyəcək ki, integerlə stringi toplaya bilmirəm. Amma burada isə yazmışıq ki, A üstə gəl, yəni B olacaq 10 üstə gəl. Int B, yəni B-ni string idi, integerə çevirib. Yəni normal 10 üstə gəl, 15 olacaq, integerə çevirdiyimiz üçün bu da 25 olacaq. Yenə təkrar edirəm, burada int olmayıb, sadə A üstə gəl B olsaydı, o zaman bizə xəta verəcəkdi. Çünki integerlə string tipini toplamaq mümkün deyil. Amma biz burada bunun stringin tipini çevirib, integer etdiyimiz üçün rahatlıqla toplaya bilərik. Hər ikisi tamdı, 10 üstə gəl 15, 25. Gəldik 5-ə. Bu əməliyyatın icrası nədir? Biz bilirik ki, 2 bölmə bizə tam bölməni verir. Tam bölməni. Faiz isə bizə bölmədən alınan qalığı verir. Birinci həmişə mötərizənin içərisi yerinə yetirilir. 13-ü 4-ə tam böləndə biz bilirik ki, 3 düşür və almış oluruq 18 faiz 3. Yəni 18-i 3-ə böləndə alınan qalığı götürməli, faiz işarəsi bizə qalıq verir. 18-i 3-ə böləndə də tam bölünür, tam isə 6 düşür, qalıq isə 0, yəni D variantı.
6. Bu iki ameliyattan sonra site değişeninin değeri nedir? Siteni görende yani şoka düşmeyin. Hiç Allah görəsən bu site nedir? Funksiya adı mı? Ya ne bileyim qeyri-adi bir şeydir mi? Yox. Site sadece değişene bizim verdiğimiz addır. Demişdi ki istənilən adı verə bilərik. Yalnız rəqəmlə başlaya bilməz. Deməli site değişenimiz bərabərdir 1, 2, 3, 4. Yəni bu string tipdir. Site plus bərabərdir .com. Bu ne deməkdir? Yəni site bərabərdir site dəyişəni üstəgəl dırnaqda.com. Necə ki yuxarıda dedik A plus bərabərdir B, A bərabərdir A plus B deməkdir. Bu da eyni qaydada site plus bərabərdir .com, site bərabərdir site plus .com deməkdir. Yəni bizə deyir ki site dəyişəninin dəyərini götür, onun üstünə .com-u gəl. Yəni site dəyişəni də bizdə dırnaqda 1, 2, 3, 4-dür. Yəni stringdir bu. Bunun üstüne dırnaqda .com'u gelmek iki stringin toplanmasıdır. İki sətir tipini toplayarken biz demiştik onları sanki yan yana yapıştırırıq. Yəni belə olacaq. 1, 2, 3, 4 dırnaqda .com. 1, 2, 3, 4 .com. Bax, bizə belə bir şey versəydi yoldaşlar. Tutaq ki, dırnaqda 25, üstə gəl, dırnaqda 10. O zaman bunun ikisi string olduğu için stringleri toplayanda yapıştırırıq. Yəni bu belə olacaq. 25, 10. Ama bizə bunu string yox. Integer versəydi, yəni normal 25 üstə gəl 10 versəydi, o zaman deyəcəkdi 35. Yəni bu hissələrə diqqət edin. Və biri string, biri integer olsa, bunları yəni qətiyyən toplamaq olmaz. Avtomatik bizdə xəta verəcək. Burada da yəni hər ikisi string olduğu üçün, string olduğunu hardan bilirik? Dırnaqda yazılır həmişə. String olduğu üçün yapıştırıram onları 1234.com. 7'ye geldik. Hansı bərabərlik doğru deyil. Yenə yuxarıda yazdığımız əməliyyatlarla eynidir. X faiz bərabərdir 5. Bu deməkdir x bərabərdir x faiz 5. Bu doğrudur. X minus bərabərdir y. Yəni x bərabərdir x minus y. Bu da doğrudur. C variantında x'in qüvvətdir bu. Qüvvəti bərabərdir y. Bu ne deməkdir? X bərabərdir x'in qüvvətində y. Yəni x üstü y. Biz de Python'da x üstü y'i po'la yaza bilərdik. Yəni po x y, x üstü y deməkdir. Bu da doğrudur. D variantı yine yuxarıda dediğimiz x plus bərabərdir y. Bu deməkdir x bərabərdir x plus y və yaxud y plus y fərqi yoxdur. Vay mən yazdım 10 üstə gəl 5, vay yazdım 5 üstə gəl 10. Eyni şeydir. Yəni burada y plus x yazılmağı sizi çaşdırmasın. Y variantında isə yazılıb x bərabər x bölünsün bərabərdir y. Bu siz nə deməkdir yoldaşlar? X bərabərdir x bölünsün y deməkdir. Toplamada okey. 10 üstə gəl 5 ilə 5 üstə gəl 10 eyni şeydir. Ona görə x plus y də yazsam, y plus x də yazsam burada yəni heç bir dəyişiklik olmayacaq. Toplananların yerini dəyişəndə cəm dəyişmir. Amma bir var ki deyirəm 10 bölünsün 5, bir də var deyirəm 5 bölünsün 10. Artıq bunlar fərqli-fərqli şeylərdir. Ona görə burada y bölünsün x yazılmalı deyildi, x bölünsün y yazılmalı idi. Yəni y variantımız yanlışdır. Gəldik 8-ə. Aşağıdakı verilmiş proqram fragmentinə əsasən print ik əmri ekrana hansı qiymətləri çap edər? Yəni i və k-nın sonuncu qiymətlərini bizdən soruşur. I bərabərdir 8, k bərabərdir 6. Bu nə deməkdir? Artıq bunu öyrənin. I bərabərdir i vurulsun k deməkdir. Yəni 6 vurulsun 8 bərabərdir 48. Arkadaşlar, i-nin yeni qiymətini aldımsa tez köhnə qiymətini atıram. Deməli i-nin son qiyməti 48. Bu da nə deməkdir? K bərabərdir k plus i. Yəni k-nın qiyməti 6 üstə gəl i-nin yeni qiyməti 48. 6-nın da üstə 48 gəlirik, eləyir 54. Print ik, yəni birinci i-nin qiyməti çap olunsun, yəni 48. Sonra k-nın qiyməti, yəni 54. Doğru cavabımız olacaq 48 və 54. Yəni D variantı. 9. Aşağıdakı əməliyyatın nəticəsi nədir? Po bilirik ki qüvvət üstüdür. Po-un yazılışı necə idi yoldaşlar? Bərabərdir po. Deməli A B olarsa bu A üstü B deməkdir. İndi fikir verin. Bu bizdə A-nı göstərir. B
Bu isə bizdə beyni göstərir. Sadəcə onların da yerinə bizə hər hansısa bir belə deyək, hesablama verib, hesablayıb qiymətini tapmalıyıq. Birinci baxaq A-ya. 15% 4. 15% 4 nə deməkdir? 15-in 4-ə bölünməsindən alınan qalıq neçə eləyir? 15 4-ə böləndə 3 düşür. Qalıq 12 3 vur 4 12 qalıq 3. Deməli A-nın yerinə 3 durur. Int 3.8. 3.8 bizdə həqiqi tipdir, float. Int isə bunun tama çevirir. Yəni tam hissəsini götürür. Onun da tam hissəsi olur 3. Deməli biz almış olduq po 3,3. Bu da nə deməkdir? 3 üstü 3, yəni 27 B variantı. Gəldik ona. 56% 24 ifadəsi nəyi bildirir? Deməli, bu 56-nın 24-ə bölünməsindən alınan qalığı göstərir. Burada əslində tam variant yoxdur, amma C variantını götürə bilərik. Tam ədədlərin bölməsi nəticəsində alınan qalığı. Əslində cavabımızın tam versiyası belə olmalıydı. 56 ədədinin 24-ə bölünməsindən alınan qalığı. Amma demək olar ki, bu da digərlərinə baxanda doğru variantdır. Gəldik 11-ə. Aşağıdakı proqram fragmenti ekrana hansı qiyməti çap edər? Birinci həmişə yoldaşlar, mütəzənin çin edirsiniz. Bunu unutmayın. 120-ni 240-a böləndə bizə tam hissəyinə götürürdü. 120-ni 240-a böləndə biz bilirik ki, 0,5 alınır. Deməli, biz almış olduq, biz belə bir qiymət aldıq. 169, 2 ulduz üstü qüvvətdir. Üstündə 0,5. Bu nə deməkdir? Bu o deməkdir ki, 169 üstü 2-də 1. Biz bunu yoldaşlar necə yaza bilərik? Kök altda 169 kimi yaza bilərik, düzdür mü? Əslində burada bir görünməyən 2 var, burada isə 1 var. Həmişə bu ifadələri yəni bir-birinə bərabər götürə bilərdik. Yəni 169 üstü 2-də 1, ikinci dərəcədən kök altda 169 deməkdir. Yəni bu ifadələr düzdür, biraz riyaziyyata əsaslanır. Amma yəqin ki, bunu bilməyən olmaz. Orta məktəbdə, hələ kiçik siniflərdə biz bunu öyrənirik. Yəni bu ikinci dərəcədən kök altda 169. Bu da nə deməkdir? Yəni ikinci dərəcədən kökdə 169-dan neçə çıxır? 13 çıxır. Və yaxud da bunu kökdə eləyənməsəz belə qaydasını deyim sizə. 169 bizdə 13-ün kvadratı, düzdür mü? Yazıram. 13-ün kvadratı üstündə 2-də 1. Belə olanda yəqin ki bilirsiniz, qüvvət hissələri bir-birinə vurulur. Yəni alıram 13 üstü 2 vurulsun 2-də 1. Buradan da 2-lər ixtisar gedir, qalır 13 üstü 1 bərabərdir 13. Hansı qayda sizə daha rahat, daha yadda qalan şəkildə gəlirsə, ondan istifadə edə bilərsiniz. Cavabımız isə olacaq 13 B variantı. Aşağıdakı proqram fragmentinə əsasən P dəyişəninin qiyməti neçə olar? Deməli, başlayaq. M-in başlanıc qiyməti 32. Yenə burada alıram M bərabərdir POV. M-in qiyməti, yəni 32, vergül 5-də 1. Yenə bu nə deməkdir? 32 üstü 5-də 1. Deməli, belə olacaq. 5-ci dərəcədən kök altda 32. 5-ci dərəcədən kök altda 32-dən də 2 çıxır. Və yaxud da bayaq dediyim qaydada yazın. Hansı qaydadır o? Bax, bir dəqiqə. Belə də yaza bilərsiniz. Deməli, buradan yazacağım. 32 neçədir? 2 üstü 5. 2 üstü 5 üstü 5-də 1 yazıram. Yenə 5-5-də 1-ə vurulanda 5-lər gedir. Qalır 2 üstü 1-dən 2. Deməli, N-i aldıq 2. Və P yenə bərabərdir N-in üstündə 5. Yəni, 2-nin üstündə 5. Bu isə artıq bildiyiniz hissədir. Yəni, 2 üstündə 5 neçədir? 32. Yəni, 12-ci sualda cavabımız B variantı. Gəldik 13-ə. 18% 13 tam bölmə 4 ifadəsinin qiyməti neçə olar? Həmişə birinci mötəzənin içini deyirəm eləyirik. 33, daha doğrusu 13 4-də tam bölünəndə biz bilirik ki, qiymət 3 düşür. Daha sonra isə 18% 3 alırıq. Hətta bu bayaq elədiyimiz misaldır deyəsən, biraz əvvəl. 18 3-ə böləndə qalıq 0 düşür. Gəldik 14-ə. Aşağıdakı proqram koduna əsasən C dəyişəninin dəyəri neçə olar? C dəyişəninin neçə dəyəri neçə olar? Deməli, A-ya verib dırnaqdır 15. Yəni, A string 15-də artıq sətirdir. B-yə isə verib tam 17, yəni dırnaq yoxdur, bu artıq integerdir.
Normalde yani bu ikisini toplayabilmərəm, xəta verər. Amma bizə deyir ki, C bərabərdir A üstə gəl, yəni dırnaqda 15 üstə gəl. Baxın, 17 burada integerdir. Amma burada bizə deyir string 17. Yəni 17-nin əvvəlcə tipini stringə çevirir. Yəni bu da olur dırnaqda 17. Ondan sonra deyir topla. Yəni dırnaqda 15 ilə dırnaqda 17 də sətirlərin toplanmasıdır. Yenə sətirləri toplayan zaman onları dediyim kimi yapışdırırıq. Yəni cavabımız olacaq D variantı. Gəldik 15-ə. Aşağıdakı proqram koduna əsasən C dəyişəninin dəyəri neçə olar? Yenə burada A-nın başlanğıc qiyməti 15. Bu integerdir, yəni tam tipdir. B-nin qiyməti də 17. Hər ikisi tam tipdir. Normalda bizə desəydi A plus B-ni hesabla, AD 15-in üstə 17 gəlib 32 yazardım. Amma görək bizdən nə istəyir? C bərabərdir A üstə gəl, yəni integer A-dır bu, tam tipli 15 üstə gəl. Burada isə B-nin artıq tipini dəyişmişik. Yəni B normalda görsünüz bizə integer verilib, amma burada stringə çevrilmiş onu. Yəni dırnaqda 17. Burada artıq xəta baş verəcək. Niyə? Çünki dedik ki, integerlə, tam tiplə stringi, yəni sətri toplaya bilmərik. Xəta baş verəcək. Niyə variantı? Gəldi 16-ya. Aşağıdakı proqram fragmenti, cəsaniyə bunu yeniləyək, dərslərdən üstündə yazı qalıb. Deməli, gəldi 16-ya. Aşağıdakı proqram fragmenti hansı məsələni həll edir? M bərabərdir ABC, int input. Birinci baxaq yoldaşlar, input nədir? Biz bilirik ki, input klaviaturadan bizim nəyisə daxil eləməyimizi gözləyir. Dəyəri, yəni bizim daxil eləməyimizi gözləyir. Və deyirdi ki, inputla daxil olunan dəyər həmişə string tipli olur. Bunu yadda saxlayın. Inputla siz, tutaq ki, deyirəm, 15 belə daxil eləsəz, onu string kimi qəbul eləyəcək Python. Yəni, dırnaqda 15 kimi qəbul eləyəcək. Ona görə burada fikir verin, inputun qabağına int yazıb. Yəni, mən 15 daxil eləsəm bu string olacaq, deyir ki, bunun qabağına int yazıb ki, bunu integerə, yəni tam tipə çevirsin. Yəni, üstündə hər hansısa bir hesablama apara bilək. Yoxsa stringin üzərində hesablama apara bilmərik. Yoldaşlar, bu tipli misallarda həmişə yerinə bir rəqəm qoyub çox rahatlıqla tapa bilərsiniz. Çünki input nədir? Klaviaturadan ürəyin nə istəyir? Daxil elə. Gəl özümüzdən bir dənə rəqəm verək. Mən səhəsi deyirəm 567. Enin qiymətini klaviaturadan daxil edirəm 567. Çür aşağı A bərabərdir. En tam bölmə 100. Yoldaşlar 567-ni 100-ə tam bölsək. Nə düşəcək bizə? 100-dür. Yəni 5. 5. Baxın. Daha doğrusu 567-ni 100-ə bölsək. Bu olacaq bizdə 5 dəfə. 5 vurulsun 100 nə edir? 500. Bizə tam hissə lazımdır. 2 bölmə olduğu üçün 5. Deməli, bunu aldım. Mötəzənin içində aldım 5. Burada yazıram faiz 10. Demişdik ki, bölən, daha doğrusu bölünən, böləndən kiçik olarsa, qalıq olaraq onun özünü götürürük. Yəni, 5-i 10-a böləndə qalıq elə 5-in özü düşür. Deməli, A oldu 5. A oldu 5. Yazıram bura 5. Virgül. Sonra gəlirəm B-nin hesablanmasına. B bərabərdir en cüt bölmə 10. Bu dəfə isə 567-ni 10-a bölməliyik. Orada o zaman 10-luq hissəni verəcək bizə, yəni 56-nı. 56 dəfə, 56 vurusunun 560. Yəni, mötəzənin içində alıram 56, 56, bir də faiz 10. 56-nı 10-a böləndə təbii ki, qalıq 6 düşür. Deməli, B-nin qiyməti olur 6 virgül. C-də isə sadəcə deyir M faiz 10. Yəni, 567-ni 10-a böləndə qalıq nə düşəcək? Təbii ki, 7 düşəcək. Bu da olur 7. Yəni, C-nin qiyməti də 7. Deməli, bizdə 5, 6 və 7 çapa gedəcək. Deməli, yoldaşlar, diqqət eləsəz. Biz 567 ədədini daxil eləmişdik və bizə gördüyünüz kimi çapda həmin ədədin rəqəmləri getdi. Yaş desəyiniz ki, mənim e-mailinə niyə 3 rəqəmli daxil elədiniz? 4 rəqəmli daxil eləsəz olmayacaqdır mı? Xeyr, 4 rəqəmli daxil eləsə yenə bizdə 3 dənə rəqəm hesablayacaqdır. Ona görə burada görsünüz, bəri başdan 3 hesablama getdiyi üçün 3 rəqəmli ədəd daxil elədik. Yəni, bu tipli məsələlər biraz işlədikcə artıq heç
Bunu bəlkə də yazmağınıza ehtiyac olmayacaq. Artıq proqrama baxan kimi proqramı oxumağa bacaracaqsınız. Yəni mümkün qədər çalışın, çox test işləyin. Deməli nə oldu? Daxil edilmiş 3 rəqəmli ədədin rəqəmlərini çap elədi. Amma necə çap elədi? Print həmişə deyirdik ki, biz normalda içərisində olanları çap eləyir. Sadəcə burada görürsünüz boşluq qoyub. Hər dəfə A-nı çap, A yazıb sonra boşluq, B-ni yazıb sonra boşluq. Yəni daxil edilmiş 3 rəqəmli ədədin rəqəmlərinin arasında boşluq olmaqla çap edir. Yəni C variantı. Gəldik 17. Aşağıdakı proqram icra edilərsə S və R dəyişəni hansı qiymətləri alar? Deməli S-in başlanğıc qiyməti 24-dür. R bərabərdir S faiz 6. Yəni 24 faiz 6. 24-ü 6-ya böləndə qalıq 0 düşür. Yəni R-in qiyməti olur 0. S-in qiyməti də olur 24. S bərabərdir S bölünsün R deməkdir bu. S bölünsün R. Yəni 24 bölünsün 0. Və bizdə Python-da 24 bölünsün 0, 0-a bölmə xətası avtomatik verəcək. Yəni Y variantı. Aşağıdakı proqrama əsasən klaviaturadan A dəyişəni üçün 12. A dəyişəni üçün 12. Və B dəyişəni üçün isə 15 qiyməti. Görürsünüz, burada string qeyd eləməyib. İnteger qeyd edilib. Yəni hər ikisi tam qiymətlərdir. 12 və 15. Qiyməti daxil edilərsə ekrana hansı dəyər çap olunur? A bərabərdir. Bir dənə diqqət edin yoldaşlar bu hissəyə. A bərabərdir input. Yəni mən A-nı klaviaturadan 12 daxil elədikdə input yazır. Inputun qabağına görürsünüz tip dəyişməsi qoymayıb. Bunun tipini çevirməyib. Və bayaq da qeyd elədim ki, input vasitəsilə klaviaturadan nə daxil eləyirsə eləyin bu sətir tipli olacaq. Yəni bizim 12-miz əslində string tipli daxil olunur. B-də isə, bir də A-nın B-nin fərqinə başa düşsəz, yəni daha rahat olacaq. B-də isə yazıb input, ok, string 15 daxil olundu klaviaturadan. Amma onun əvvəlində int olduğu üçün onu avtomatik integerə çevirdi. Yəni, bu isə tam tipli oldu. Və bizə deyil ki, C bərabərdir A plus B. Yəni, dırnaqda 12-nin stringin üstünə deyir integer gəl 15-i. Və fərqli tipdə olan biz ədədləri toplaya bilmərik. Stringlə integeri heç vaxt toplamaq olmaz. Y variantı. Aşağıdakı proqram ekrana hansı qiyməti çap edər? Yenə A-nın qiyməti yoldaşlar 12-dir, stringdir. B-nin qiyməti isə integerdir. Stringlə integeri toplamaq olmaz. Bu sizə yəni böyük proqramlarda da lazım ola bilər. Sadə hissələr yadda saxlayın. Deməli, 20. Aşağıdakı proqram icra edilərsə, ort dəyişəni, bu sadəcə dəyişənə bizim verdiyimiz addır. İstəsən, mig qoyaram, istəsən, magistr, fərq yoxdur. Hansı qiymət alar? Y1, Y2, perf. Yenə də burada perfi görəndə, belə deyək, şoka düşən yoldaşlarımız var ki, ay Allah, görəsən, bu perf nədir? Yoldaşlar, bu da bizə sadəcə dəyişənə bizim verdiyimiz addır. Bu nə deməkdir? Y1, Y2, perf, 190, 80. Bu cür yazılış olarsa demişdik ki, bu qiymətlərin hər biri bir dəyişənimizə uyğundur. Yəni, Y1-in qiyməti burada 100, Y2-nin qiyməti 90, perf dəyişəninin qiyməti isə 80 olacaq. Bu şəkildə yazılışda həmişə belə götürün. Ort bərabərdir. Ort dəyişəni bərabərdir. Əslində, bu ortalama sözündən götürülüb ort yazıblar. Y1 üstə gəl, Y2 üstə gəl, perf. Yəni, Y1-in qiyməti 100 üstə gəl. Y2-nin qiyməti 90 üstə gəl. Perfin qiyməti 80 bölünsün 3. Əslində, bu 3 ədədin ədəd ortasını hesablayır. 100 ilə 90, 190, 190 ilə 80, 270, 270 də 3-ə böləndə 90. Deməli, ort dəyişənimizin qiyməti olacaq 90. Gəldi 21-ə. Aşağıdakı proqrama əsasən Y dəyişəninin dəyəri neçə olar? Yenə də biraz qarışıq kimi görünən, amma sadə sualdır. Həmişə birinci ki, yoldaşlar, mürtəzləri eləyirik, sonra qüvvət üstəni, üstünü, sonra bölməni, ən axırda isə toplama çıxmanı. Yəni, həmişə birinci, belə deyək, mürtəzlərin için eləməyi unutmursunuz. Başlayaq birinci, bax, düz bu mürtəzlərin içindən başlamalıyıq. 15-dən 7 çıxıram 8. Mütəzəni hesablayandan sonra vurma və bölmə icra olunmalıdır. B vurulsun, daha doğrusu 5 vurulsun 8. 5 vur 8 nə eləyir? 40. Bax, buranı aldım 40.
İndi 40 çıxılsın, 2'nin üstündə 3. Birinci 40'dan 2'ni çıxa bilmərəm. Çünki birinci qüvvət üstü hesablanmalıdır. 2 üstü 3 neçə eləyir? 8. Deməli 40'dan çıxıram 8'i. Alıram 32. 32 bölünsün, 4 çıxılsın 3. Birinci həmişə bölmə yerinə yetirilməlidir. Yəni 32'ni 4'ə bölürəm. 8, 8'dən 3 çıxıram 5. Deməli D'nin qiyməti oldu 5. Y bərabərdir. Po. D minus 3, yəni 5 minus 3, 2 və D'nin özü 5. Bu da nə deməkdir? 2 üstü 5, yəni 32 B variantı. Proqramda dəyişən nəyə deyilir? Dəyişən demişdik ki, proqramın gedişində qiyməti dəyişə bilən kəmiyyətdir. Yəni D variantı. Proqram yerinə yetirildikdən sonra ekrana nə çıxacaq? A bərabərdir 10. B bərabərdir A vurulsun 2 üstə gəli 3. Yəni 10 vurulsun 2, 20. 20 üstə 3 gəlirəm, 23. A bərabərdir B bölünsün A. Yəni 23 tam bölmə 10. 23-ü ona tam böləndə tam istəyən götürürəm 2. A'nın qiyməti artıq 2-dir. Köhnə qiyməti atıram. B bərabərdir A plus B. Yəni A'nın qiymətini neçə aldım? 2. B'nin qiymətini neçə aldım? 23. 23-dən 2, 25. So, print B. Deməli B'nin 25 qiyməti çap olunacaq A variantı. Verilmiş kəsir proqramlaşdırma dilində yazılmış hansı ifadəyə uyğundur? Deməli A vurulsun B'nin kvadratı. Kvadratını 2 ulduz kimi yazacaq. Y variantında 1 ulduz verilib, B variantında 1 ulduz verilib. Bu bəli başdan getdi. Sonra gələk burada B çıxılsın S mötəzədədir. Burada heç B çıxılsın S-ni mötəzədə yazmayıb. Bu da getdi. Qaldıq C ilə D arasında. Baxın yoldaşlar, fərq nədir? C-də biz əgər C-dəki kimi yazılış yazsaq, bu belə olacaq. Bax, A plus B üstü 2, yəni qüvvətdə 2, birinci bölünsün 3-ə hesablayacaq. Amma bizə lazımdır ki, birinci bax bunu hesablasın, sonra bölsün. Ona görə 3 vurulsun, B çıxılsın, C-ni biz bölmədən sonra mötəzəyə yazmalıyıq ki, birinci mötəzənin 2 icra olunsun, sonra bölmə əməliyyatı icra olunsun. Yəni, biraz çaşdırıcı səri diqqətli olmaq lazımdır. Komandaların icrasından sonra x dəyişəninin qiyməti neçə olacaq? X bərabərdir 45, D bərabərdir 45 plus 5, 50, x bərabərdir x minus D, yəni 45 minus 50, üstə gəl 1. 45-dən 50 çıxıram, mənfi 5, mənfi 5-in üstə 1 gəlirəm, bu da eləyir neçə? Mənfi 4. Deməli, x-in yeni qiyməti oldu, mənfi 4. Köhnə qiyməti atdım. X bərabərdir d plus x, yəni 50 minus mənfi 4. 50-nin üstə mənfi 4 gələmək nə deməkdir? 50-dən 4 çıxmaq. Bu da eləyəcək bizdə 46, yəni B variantı. Gəldi 26-ya. Python proqramlaşdırma dilində hansı növ ədəd yoxdur? Deməli, yoldaşlar, bizdə həqiqi var, uzun tam var. Bir dəqiqə, həqiqi var, uzun tam var, tam var, amma uzun həqiqi tip yoxdur A variantımız. Kompilyator nədir? Bunu məncə artıq bilirik. Kompilyator və interpretator. Kompilyator deyirdik ki, proqramı bütövlükdə oxuyur və maşın koduna çevirir. Interpretator isə sətir-sətir oxuyur və sonra çevirir. Yəni, bir-bir, addım-addım. Kompilyatorun komple sözündən yadda saxlaya bilərsiniz. Yəni, komple çevirir, bütövlükdə çevirir. Əgər qarışdırırsınızsa, belə yadda saxlayın. 28. Python proqramlaşdırma dilində int tipi nəyi göstərir? İnt bilirik ki, integerdir. Bu da tam ədədləri göstərir. 29. Komandanın icrasından sonra y dəyişəninin qiyməti nə olacaq? Y bərabərdir 15, D bərabərdir Y plus 12, yəni 15 plus 12, 27. X bərabərdir D plus 1, yəni D-nin qiyməti 27, 27 üstə 1 gəlirəm 28. Və Y bərabərdir D plus X, yəni 27 plus 28, minus Y, minus 15. 27 üstə gəl, 28, eləyəcək bizdə 55, 55-dən də 15 çıxanda 40, yəni Y variantı.
Aşağıdaki proqram icra edildikdən sonra ekrana hansı qiymət çap olunacaq? Artıq bu bizdə yenə sətirlərlə işləyir. Deyirdik ki, sətirlərdə biz normalda indeksləmə aparanda sıfırdan aparırıq. Yəni sıfır, bir, iki, nömrələmə aparanda, indeksləmə aparanda belə aparırıq. Qarışdırmayın. Amma lendə isə deyirdik ki, len hər zaman birdən sayır. Bunu yadda saxlayın. Yəni birdən sayacağım. Bir, iki, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Ümumi bizdə 12 dənə hərf var. Yəni, D variantı. Gəldi 31-ə. Aşağıdakı proqram icra edildikdən sonra ekrana hansı qiymət çap olunacaq? Yoldaşlar, bu bilsiz nə deməkdir? Print M. Bu şəkildə həmişə yazılış görürsünüzsə, bunun içərisindəki bizə indeksi, yəni sətrin nömrəsini göstərir. Sətirləri indeksləyəndə bayaq da dedim, sıfırdan başlayaraq indeksləri. Bu sıfırıncı indeks, birinci indeks, ikinci, üçüncü, dördüncü, beşinci, altı, yedi, səkiz, doqquz, on. Həmişə başdan bu tərəfə sağa doğru indeksləyəndə sıfırdan. Amma əksinə indeksləyəndə isə mənfi birdən indeksləyirik. Yəni burada da diqqətli olun, mənfi bir, mənfi iki bu şəkildə gedir. Bizdən deyir ki, M1, yəni birinci indeksi çıxar. Birinci indeksdə, yəni birinci yerdə duran hərfimiz, bu da bizdə hansıdır? N hərfi, yəni B variantı. Gəldi 32-yə. Aşağıdakı proqram icra edildikdən sonra ekrana hansı qiymət çap olunacaq? Bu bilsiz nə deməkdir? M1-dən 4-ə qədər, yəni 1-dən 1-ci indeksdən 4-cü indeksə qədər olan hərfləri götür, amma həmişə sonuncu daxil olmur. Yadda saxlayın. Yəni 4-cünü götürməyəcək. Gəlin nömrələyək. 1, 2, 3, 4. 1-cidən başlayaraq, yəni N-dan başlayaraq götürür. N, F, U, amma 4-ü götürə bilməz. Yəni sadəcə olacaq N, F, O, yəni C variantı. Heç vaxt sonuncunu götürmür burada. Gəldik 33-ə. Aşağıdakı proqram icra edildikdən sonra A dəyişəni hansı qiymət alacaq? A-ya deməli belə bir sətir verib, ala-balaba, A nöqtə find. Find neyniydi yoldaşlar? İndeksini tapırdı. Find tapmaq, axtarmaq deməkdir. Və birinci harda rast gəlirsə, onu götürəcək. Gəlin indeksliyək, yenə 0, 1, 2, 3, 4, 5, 6, 7, 8. Bu AB-yə ilk harda rast gələrsə, onun indeksini götürəcək. Baxın, ilk dəfə AB görsünüz buradadır. İkinci indeksdən başlayır. Bu bizə verəcək 2 cavabını. Yəni 2 indeksini daha doğrusu çıxarır. B variantı. Aşağıdakı proqram icra edildikdən sonra ekrana hansı qiymət çap olunacaq? Burada yenə də find-dır. Find dedik ki, indeksini tapır. Bu bizim nə deməkdir? AB-ni tap, amma harda tap deyir? 3-8 aralığında. Yenə indeksləyək. 1, 2, 3, 4, 5, 6, 7, 8. Deməli, AB-ni tap 3-8 aralığında. 3-lə, bax, mən bu hissəyə baxacam artıq. Əvvəldən baxmayacam. AB hardadır ilk rastlaşdığı yer? Görsünüz, 6-cı indeks. Ona görə cavabımız olacaq 6. Y variantı. Gəldik 35-ə. 35-də isə count verilib bizə. Count neyinirdi? Sayırdı. Ala-balaba sözündə AB-ləri say. Bir dənə burada AB var, bir dənə burada AB var. Yəni, 2 dənə. B variantı. 36. Aşağıdakı proqram fragmenti ekrana hansı qiyməti çap edər? Burada biz len funksiyasıdır. Len funksiyası bilir ki, uzunluğu hesablayırdı və birdən sayırdı. Yəni, birinci baxaq içəriyə. Bax, burada yazıb len, mötəzdə len. Yəni, bu len, mötəzdə yazanın uzunluğunu sayır. Adi bu len sanki bizə sətir kimi verilib. Yəni, artıq burada bu funksiya yox, sadəcə sətir tipli lendir. Bunun uzunluğu neçə olur? 1, 2, 3. Deməli, buranın qiyməti oldu 3. Bu da həmçinin bu lenin uzunluğunu sayacaq. 1, 2, 3, 3. Baxın, bu len bunun uzunluğunu saydı. Bu len də bunun uzunluğu. Deməli, mən aldım len, 3 üstə gəl, 3, 6. Və biz demişdik ki, lenin içərisində heç vaxt integer olmaz, string olmalıdır. Ona görə burada xəta baş verəcək. Əgər belə olsaydı len, dırnaqda 6, o zaman bizə 1 verərdi cavabı. Amma lenin içərisində integer olmaz, xəta verəcək.
Gəldi 37. Aşağıdakı proqram fragmenti ekrana hansı qiyməti çap edər? A bərabərdir, string tipli film verir bizə. String tipini, deməli, ədədə vuranda 5 dəfə, məsələn 5-ə vurduqsa bunu 5 dəfə artırmalıyıq. Yəni belə olacaq bu film. Film, 5 dənə film yan-yana düzülmüş olacaq. Film, film, film. Niyə? Çünki stringdir bu. Oldu mu? A'nın qiyməti alacaq bu formada. Yəni 4 hərfli 5 dənə söz. K bərabərdir Lena. Bunun uzunluğunu 1-dən yəni sayacaq. Bilirəm ki, hər biri 4 hərfdir. Ümumi də 5 dənə yazdığımız üçün bu 20-dən olacaq. Yəni inanmırsa, belə deyə də daha əmin olmaq üçün yazıb da baxa bilərsiniz. Amma ehtiyac yoxdur. Bu 4 hərflidir. Bunu da 5 dəfə yazmışamsa, deməli 20 dənə hərf var. Print K. Yəni K'nın qiyməti 20 idi. Elə K'nın o 20 qiymətini çap edir. Gəldi 38. Aşağıdakı proqram fragmenti ekrana hansı qiyməti çap edər? Replace əvəz etmədir. Biz bunu əvvəlki mövzulardan da bilirdik. Deməli, alabalabba sətrində AB-ləri AC-lərinin əvəz elək. Yəni, bu AB-lərin yerinə götürüb AC-yə qoyacaq. AC. Bu da olacaq. Al, aç, al, aç, a. Alac, alaca. Alaca, alaca. Burada düzgün cavabımız yoxdur. Ya da ki, ola bilsin, burada bir dənə A'nı yazmağı unudublar. Yəni, cavabımız budur. 39. Python dilində tam bölmə işarəsi bilirik ki, 2 slash-dir. Kompüter proqramının hazırlanma mərhələlərini ardıcıl nömrəliyin. Deməli, bizdə birinci olurdu layihəyə olan tələblərin təhlil olunması, sonra proqram layihəsinin hazırlanması, sonra proqramlaşdırma dilində proqramın yazılması, testlənmə və sazlanma, ən sonda isə tətbiq etmə, yəni 4, 5, 2, 1, 3, yəni C variantı. Gəldik 41-ə. Verilmiş proqram fragmentində 3 nöqtənin yerində nə ola bilər? Bu artıq bizdə şərt operatorudur, if. If-in yanına hər hansı bir şərt qoyurdum. If, şərt. Əgər bu şərt ödənilsə, operatoru icra edirdim. Bunun operatorunu, əgər bu şərt ödənilsə, bu operatoru icra edirəm. Bu şərt ödənmirsə, yanınızdasa nə yazırdıq? Else. Yəni, şərt ödənmirsə, get əks halda bu operatoru icra elə. Yəni, burada biz else yazacağıq C variantı. 42. Aşağıdakı hansı proqram fragmentində səhv yoxdur? Gələ A variantına. If-dən sonra, şərtdən sonra cüt nöqtə qoyulur. Bu doğrudur. Amma mənimsəmədən sonra biz cüt nöqtə qoya bilmərik. A variantı getdi. B variantında if C bərabərdir 4-dən sonra mütləq cüt nöqtə olmalıdır. Bu da getdi. Sonra D variantında if D bərabərdir 4, yenə burada C bərabərdir A, C bərabərdir B-dən sonra cüt nöqtələr qoyub olmaz. C variantında isə hər şey düzdür. If D bərabərdirsə 4-də, o zaman C-yə A-nı mənimsət. Bu isə bunun əks haldası deyil. S olsaydı əks halda olar. Bu həmişə icra olunandı. Baxın, bunlar eyni səviyyədə durduğu üçün bu həmişə icra olunacaq. Yəni C variantımız doğrudur. Gəldik 43-ə. Aşağıdakı proqram fragmenti ekrana hansı qiymətləri çap edər? Bax, demişdim ki, bu cür şərtlər olanda, nə edirsiniz? If, if, if. Bunu yoldaşlar, belə fikirləşin. Təsəvvürləyin ki, bir otağa girirsiniz. Otaqda bir qapı var. Bir qapının içərisində başqa qapılar gəlir. Yəni, elə bil ki, bu bizim birinci qapımızdır. Birinci qapını açsaq, ikinci qapıya girə bilərik. İkinci qapını açsaq, üçüncü qapıya keçə bilərik. Yəni, qapılar iç-içədir. Amma birinci qapı açılmasa, nə ikinci qapıya, nə üçüncü qapıya keçə bilmərik. Yəni, birinci if ödənməsə, ödənsə daha doğrusu, ikinci ifə düşəcəm. İkinci if ödənsə, üçüncü ifə düşə bilərəm. Amma birinci if ödənməsə nə ikinciyə, nə üçüncüyə düşə bilmərəm. Həmçinin ikinci ödənməsə üçüncüyə düşə bilmərəm. İndi yoxlayaq. Nam bərabərdir 7. Nam dəyişəninə 7 qiyməti verib. Əgər deyir ki, nam 3-dən böyükdürsə yoxlayıram. 7 3-dən böyükdürmü? Bəli, böyükdür. Print 3. Deməli, 3 çap olundu. Düşürəm ikinci qapıya. Yəni, qapım açıldığı üçün artıq ikinci qapıya keçə bilərəm. Yoxlayıram. If nam 5-dən kiçikdirmi? 7.
5'dən kiçikdir mi yoldaşlar? Yox. Deməli, bax, bizim bu ikinci qapımız açılmadı. Ona görə mən heç üçüncü qapıya da keçə bilmədim. Yəni, bu 5 və bu 7-yə isə ümumiyyətlə gələ bilmədiyim üçün onların heç biri çap olunmur. Yalnız 3 qiyməti çap olunur. Sonra gəldik 4-ə. Aşağıdakı proqram ekrana hansı qiyməti çap edər? Ornan end. Ornan end de birinci növbədə demişdi ki, oru toplama kimi düşünün, endi vurma kimi düşünün. Orada həmişə neçə dənə false istəyir olsun, içərisində bir dənə true olarsa həmişə true verir. End isə bir dənə false, ən azı bir dənə false olarsa false verirdi. İndi gəlin baxaq. Başlanğıcdan bizə verib print 5 bərabərdir mi 6-ya? 5 6-ya bərabər deyil. Bu false verir bizə. Or həmişə birinci notu icra eləyəcəksiniz. Not 8 bərabərdir mi 8-ə? Təbii ki, bərabərdir. True. Not true isə bizə false verir. Yəni false. Deməli, biz almış olduq true, daha doğrusu false or false. Heç biri true deyil. False or false bizə false verir. Deməli, birinci false çap olunacaq. Çünki printin içərisindədir. False. Sonra düşürəm aşağı. X-in qiyməti 5, Y-in qiyməti 8. Düşürəm aşağı. Print. Not X bərabərdir Y. Yoldaşlar, X Y-ə bərabərdir mi? 5, 8-ə bərabərdir mi? Yox. False-dur. Amma qabağında not olduğu üçün bu false-u true-ya çevirir. True and Y bərabərdir mi 8-ə? 8, 8-ə bərabərdir mi? Bəli. True and true da bizə nə verir? True verir. Deməli, bayaq false çap olunmuşdu. Bir dəfə də true çap olunacaq. Yəni, D variantı. 45 yenə eyni testdir demək olar, eyni tipdir. X-in qiyməti true, Y-in false, Z-in false. If, əgər deyir ki, şərt ödənirsə, bunu icra elə, əks halda isə bunu icra elə. Bunu çap elə daha doğrusu. Yoxlayıram birinci şərti. X and Y, yəni true and Y-in qiyməti nədir? False-dur. Dedik ki, and-də ən azı bir dənə false olarsa, bu bizə false verir. Bu false olduğu üçün, bu deməkdir ki, yəni şərt ödənmir. False, səhvdir. Deməli, print yes-i çap eləmir. Düşürəm şərt ödənmədiyi üçün else-yə. Else əks halda no-nu çap elə. Şərt ödənmədiyi üçün else-də heç bir əməliyyat olmadığı üçün promoy print gedəcək. Print no, yəni no-nu çap edir. Yəni 5-ci son cavabı A variantı. 46. Aşağıdakı proqram ekrana hansı qiyməti çap edər? Yoldaşlar, həmişə birinci notları eləyirsiniz. Sonra endləri eləyirsiniz. Ən axırda isə orları eləyirsiniz. Yəni bunu yadda saxlayın. Başlayaq elə başdan. Başlamamışdan sizə if-lə elif-i bir dənə izah eləyim. Ola bilər ki, bunu qarışdıranlarınız var. Yoldaşlar, baxın. Belə bir şey deyək. If, aşağısına da yazmışam elif. If-in yanında bir dənə şərt qoyuram. Bu elif, yoldaşlar, əslində else if deməkdir. Əks halda əgər deməkdir. Else if. Yəni, sənin şərtin ödənməsə həmişə else-yə düşə bilərsən də, düzdürmü? Bəzi müəllimlər var, görürəm. Elifə deyirlər ki, yox, elifə həmişə düşürük. Xeyr, elif o deməkdir ki, yuxarıdakı şərt ödənməsə əks halda else. Gəl bu şərti yoxla. Else if. Yəni, elif həmişə şərt ödənməyəndə biz elifə gəlirik. Bunu yadda saxlayın. Haradaydıq? 46-da. Yəni, bu şərt ödənməsə bu elifə düşə bilərəm, ödənsə yox. Bu şərt ödənməsə, bax, bu ifin ucu elifi budur, bu ifin də else-si budur. Bunlar belə gedir asıllıq. İndi başlayaq. If not x or y, x true-dur, not x bizdə false-dur. Yəni, belə olacaq. False or y. Y nədir? False. False or false nə verir? False. Deməli, bu şərt ödənmədi. Print bir çapa getmədi. Şərt ödənmədiyi üçün düşürəm. Else, yəni əks halda if. İndi ucə deyirəm ki, bu şərti yoxla. Not x, yəni not true. Bu bizdə verir false or not y. Y false-dur, not y onun əksidir. Not həmişə əksini götürür. Not y true and z. Z nədir? False. Həmişə birinci nəyi icra eləməlisiniz? And icra eləməlisiniz. True and false bizə false verir. False or false da false verir. Bu şərtim də ödənmədi. Ona görə 2 də çap olunmur. Bu
şərt ödənmədiyi üçün, bax bu else-nin if-ə ödənmədiyi üçün if-in else-si olacaq, bu if-in else-si budur. Deyirəm ki, bu şərt ödənməsə, o zaman əks halda gəl, bu şərti yoxla. Else if, indi bunu icra eləyəcəm. Not x, yəni not true, false, or y, y nədir yoldaşlar? False, or not y, yəni not false, true, and x. X-ımız nədir? True. Həmişə birinci nəyi dediyi icra eləyirik? And icra eləyirik. False and true bizdə verir false. False or true bizdə verir true. False or true da yenə verir true. Yəni bu şərtimiz, baxın, bu şərtimiz ödəndiyi üçün bu print icra olunacaq və 3 çapa gedəcək. Bu else-yə nə zaman düşərdik? Bu if ödənməsəydi. Ona görə bu else-ni atırıq. Else ümumiyyətlə həmişə özünə ən yaxın olan if aid olur. Bunu belə yadda saxlayın. Deməli, 3 qiyməti çapa getdi. 47. Aşağıdakı proqram ekrana hansı qiyməti çap edər? Yenə həmişə birinci mötəzələrin içi, sonra not, ən axırda isə end icra eləyəcəyik. Başlayaq bu mötəzədən. 10 kiçikdir 20-dən, bəli kiçikdir. True. 10 böyükdür 30-dan, xeyr. False. İndi notları icra eləməliyəm. Not true. Not true bizə verir false. Bu oldu deməli false. And. Burada isə aldım not false. Yəni true. False and true bizə nə verir yoldaşlar? Təbii ki, false verəcək. Yəni B variantı. 48. Alt-alta iflər. Bayaq deyirdik ki, bir-birindən asılı olan iflər var. Yəni, birinci qapını açmasam, içərdəki qapını aça bilmərəm. İflər yoldaşlar bu şəkildə olanda isə, bunlar hamısı yoxlanacaq. Yəni, bunlar heç biri bir-birindən asılı deyil. Birinci if ödənsə də, ödənməsə də ikinci ifi yoxlaya bilərəm. Həmçinin ikinci if ödənməsə də, ödənməsə də üçüncü ifi mütləq və mütləq yoxlamalıyam. Yəni, hökmən. Bunlar üçü də yoxlanmalı. Çünki heç biri yenə də deyirəm, bir-birindən asılı deyil. Bu else isə, yoldaşlar, bu if-in tuşunda olduğu üçün bu if-in else-sidir. Bu if, baxın, bu if-in içərisində olduğu üçün bu artıq yenə qapı məsələsidir. Yəni, bu if ödənsə, qapısı açılsa bunun if-inə düşə bilərəm. Çünki fikir verin, bunun yazılı şəklinə baxın. Bu if-dən asılıdır. If-in içərisində olduğu üçün ondan asılıdır. Bu şərt ödənsə bu if-ə düşəcəm. Yoxsa yox. Başlayaq başdan. If 7 fərqlidirmi? Bu işarə bizdə fərqlidir deməkdir. 7 8-dən fərqlidirmi? Deyirəm, bəli, fərqlidir. Deməli, A çapa getdi. Gəlirəm, ikinci ifi yoxlayıram. 7 7.0-dan böyükdürmü? Yox, bunlar bir-birinə bərabərdir, yoldaşlar. Ona görə bu B çapa getmir. İndi düşünərsiniz ki, B çapa getmədi, fəsiyo aşağı düşə bilmərəm. Xeyr, mütləq bu ifi də yoxlamalıyam. Yoxlayıram. If 7 kiçikdirmi 8-dən? Bəli, kiçikdir. Print C. Yəni C-ni çap eləyəcək bu dəfə. Bu şərt ödəndiyi üçün, yəni bu qapı açıldığı üçün bu if-ə də düşürəm. Yoxlayıram. If 8 böyükdürmü 8 0-dan? Yox, bərabərdir. D-də çap olunmur. Bu else ümumiyyətlə çap olunmayacaq. Bu else haçan çap olunardı? Bax, bu şərt ödənməsəydi. Bu şərt ödənən anda bu else-in üstündən böyük bir xətt çəkə bilərsiniz. Deməli, cavabımız olacaq A, C, yəni C variantı. Gəldik 49-da, yenə demək olar eyni tipdir. Yenə deməli, bu 3 dənə if bir-birindən asılı deyil, bunların üçünü də şərtdə yoxlamalıyam. Bu if isə bu if-dən asılıdır, yəni bu ödənsə bunu da yoxlayacam. Bu if-in isə else-si budur. Baxın, bayaq else burada yazılmışdır. Bu if-in else-sidir. İndi isə fikir verin, bu if-in altında yazıldığı üçün bu if-in else-sidir. Yəni, bu if icra olunmasa avtomatik E çap olunacaq. Başlayaq. 7 fərqlidirmi 8-dən? Bəli. A çap olundu. Düşünəm, ikincisinə yoxlayıram. 7 böyükdürmü 7.0-dan? Xeyr, bərabərdir. Bu çap olunmadı. Üçüncünü yoxlayıram. 7 kiçikdirmi 8-dən? Bəli. S çap olunur. Və ikinci ifə keçirəm. 8 böyükdürmü 8.0-dan? Xeyr, bərabərdir. Bax, bu if ödənmədi. Deyirəm, onda əks halda yeni çap elə. Yəni, bu S bu ifin olduğu üçün burada yeni də çap eləyəcək. Yəni, A, S, Y. Burada xət uzun düşüb biraz. A, S, Y. Yəni, B variantı.
Aşağıdaki proqram ekrana hansı qiyməti çap edər? Deməli, bizə burada müqayisə əməliyyatları verilib. If 9 böyükdürmü 0-dan? Birinci növbədə onu deyək ki, yenə bu else if, bu if ödənməsə düşəcək bu else if-ə, bu if-in isə else-si budur. Yoxlayıram, 9 böyükdürmü 0-dan? Bəli, true, and. 0 kiçikdirmü mənfi 9-dan? Xeyr, böyükdür. True and false bizə nə verir? False. Yəni şərt ödənmədi. Hello çap oluna bilmədi. Else if-ə düşürəm. Yəni şərt ödənmədisə əks halda bu if-i yoxla. Əgər. Əks halda əgər. 9 böyükdürmü 0-dan? Bəli, böyükdür. True or. 0 kiçikdirmü 9-dan? Yox. True or false bizə true verəcək. Yəni bu şərt bizdə ödəndiyi üçün good avtomatik çapa gedir. Və else-yə heç düşməyəcəyik. Else-yə nə vaxt düşərdik? Bu if ödənməsəydi. Yəni, çapa gedən ancaq və ancaq good olacaq D variantı. Gəldik 51-ə. İflər yenə ilk 3 if yoldaşlar eyni səviyyədədir. Üçündə yoxlamalıyıq. Heç biri bir-birindən asılı deyil. Bu elif isə bu if ödənmədikdə düşəcək. Bu if ödənmədikdə isə else-yə düşəcəyik. X bərabərdir true. Yoxlayıram. If x bərabərdir mi true-ya? True true-ya bərabərdir mi? Bəli. Şərt ödəndiyi üçün print A. A-nı çap elədi. Çürəm ikinci ifə. If x. Burada hər hansı bir şərt olmalıydı, amma şərt verməyib. Şərtdən biz true alanda icra eləyirdi. Amma bizə promo deyir ki, if true. Yəni, əgər düzdürsə, şərt onsuz da düz kimi verib bizə. Yəni, heç bir şərt yoxdur. Elə promo deyir ki, true. True-sa B-ni çap eləyirik. Yəni, A-nın yerinə B, yanına B-də çap olundu. Çürəm üçüncü ifə. True 50-yə bərabərdir mi? True necə 50-yə bərabər olsun? True 1-dir, 50 isə 50-dir. 1 50-yə bərabər deyil. Ona görə C çap olunmur. Else ifə düşür. Else if x böyükdürmü 50-dən? True 50-dən böyükdürmü? Dedi ki, yox. Bu da ödənmədiyi üçün else-yə düşür. Və burada da heç bir şərtsiz 2 dənə çap qoyub bizə. Yenə if. Bunlar hər ikisi çapa gedir. Yəni, cavabımız A, B, Y, F, D variantı. 52. Aşağıdakı proqram ekrana hansı qiyməti çap edər? Əgər 15-20-dən kiçikdirsə, bu iflər bir-birindən asılı deyil, bu else isə bu ifin else-sidir. 15 kiçikdir, 20-dən bəli kiçikdir. A çap olunsun. Düşürəm, ikinci if yoxlayıram. 32 böyükdürmü 45-dən? Təbii ki, yox. Deməli, B çap olunmur və else-yə düşür print C. A və C çap olunacaq. Gəldi 53-ə. Yenə də bu if ödənməzsə bu else if-ə düşəcək, bu if ödənməzsə bu else-yə düşəcək. 5 kiçikdirmi 9-dan? Daha doğrusu, bəli, kiçikdir. Ona görə print X. X-ı çap elədi. 8 bir dəqiqə. Burada dedik ki, elifə şərt ödənməsə düşürük. Amma bizim şərtimiz ödəndi. Deməli, biz nə if elifə, nə də else-yə düşməyəcəyik. Çünki bu else if-dir. Bu else də bu if-in else-sidir. Şərt ödəndisi olan heç birinə ehtiyac yoxdur. Yalnız x çap olunacaq. Gəldik 54-də. Əksəriyyətimizin səhv elədiyi bir misal tipidir. X bərabərdir 22, x plus 5. Yoldaşlar, bu x plus 5 27 eləyir, okey. Amma burada bizə yazmıyor, baxa, x-a ver həmin x plus 5-i. Yəni, x-ın 5 vahidə artırılmış qiyməti x-a verilmir. Bu, sadəcə 5 vahidə artır, qalır burada fisiyo. Yəni, x-ın qiyməti dəyişmir, x-ın qiyməti 22 olaraq qalır. Əgər bu şəkildə yazsaydı, o zaman 27 olardı. Yəni, x-ın qiyməti yenə də 22-dir. Düşünəm, şərti yoxlayıram. 22 böyükdür 25-dən? Xeyr, böyük deyil. Else if x kiçikdir 22-dən? 22 kiçikdir 22-dən? Yox, bu da ödənmədi. Deməli, B-də çap olunmur. Yəni, heç bir şey çap olunmur. D variantı. Gəldi 55-ə. 55-də bu if, bu if-dən asılıdır. Yəni, qapı məsələsidir. Bu if-in qapısı açılmalıdır ki, bu if-ə düşək. Bu if-in else-si budur, yoldaşlar. Bu if-in isə else-si budur. Yəni, bu if ödənsə, bu else-ni bəri başdan atın ki, beyniniz qarışmasın. Çünki else-yə ancaq if ödənməyəndə gedirik.
İndi gəlirəm yoxlayıram. If A bərabərdir mi B-yə? Yəni 5 bərabərdir mi 7-yə? Təbii ki, bərabər deyil. Deməli heç qapı açılmadı və mən nə bu if-ə, nə də bu else-yə düşmə şansım olmadı, düşə bilmədim. Prama getdim else-yə. Else print B plus C. Yəni 7 plus 6. O da eləyir 13. C variantı. Gəldik 56-ya. Aşağıdakı proqram fraqmenti hansı məqsədlə istifadə olunur? Yəni A, B, C input olduğu üçün klaviaturadan dəyişənin biz daxil, qiyməti biz daxil eləyəcəyik. Ürəyimiz hansı qiymət istəyir daxil eləyib düzgün variantımızı rahatlıqla tapa bilərik. Gəlin A-ya bir qiymət daxil eləyək özümüzdən 2. B-yə daxil edirəm 6. C-də olsun 0. Fərqi yoxdur. Yəni nə istəsəz daxil eləyə bilərsiniz. Həm də burada integer verdiyi üçün bu artıq tam kimi götürüləcək. Başlayıram. M bərabərdir A. Yəni M-ə ver 2 qiymətini. If A kiçikdirsə B-dən. Yəni 2 6-dan kiçikdirmi yoldaşlar? Bəli, kiçikdir. O zaman deyir M-ə B-ni ver. M-ə gəldim, verdim 6-nı. M-in qiyməti 2 idi, indi oldu 6. İkinci şərtə düşürəm. Əgər M C-dən kiçikdirsə, M-in yeni qiyməti 6-dır. 6 C-dən kiçikdirmi, 0-dan kiçikdirmi? Yox. Ona görə M-ə C vermədik. Print M. M-i çap elə. Yəni M-in qiyməti neçə oldu? 6. 6-nı çap eləyir. Deməli biz 3 dənə ədəd daxil eləmişdik. Gördüyünüz kimi bunların ən böyüyünü çap elədi. Yenə də deyirəm, istədiyiniz ədədi daxil edib yoxlaya bilərsiniz. Həmişə ən böyüyünü çap eləyəcək. Yəni 56 C variantı. Gəldik 57-yə. Aşağıdakı proqram fraqmentinə əsasən Y dəyişəninin qiymətini hesablayın. T bərabərdir 4. Import məhz. Import məhz bizdə kitabxana, mathematics kitabxanası qoşuruq burada. Modula qoşuruq ki, bu SQLT funksiyasını tanısın. Yəni, burada biz import mass yazmacaq, bu SQLT-ni proqram tanımayacaq və xəta verəcək. Yəni, burada qeyradi başqa bir şey yoxdur. SQLT də kök altı funksiyasıdır. Deməli, düşünürəm, şərti yoxlayıram. If T kiçikdirmi 7-dən? 4 kiçikdirmi 7-dən? Bəli. True. And 4 böyükdürmü mənfi 7-dən? Bəli. 4 mənfi 7-dən böyükdür. True and true. True verdiyi üçün bunu icra eləyəcəm. Y bərabərdir məhz nöqtə SQLT T. Yəni SQLT T. SQLT 4. Dedi ki, kök altı funksiyasıdır. Kök altı 4-dən də həmişə float çıxır. 2.0. Yəni əslində burada daha doğru variantımız 2.0-dır. Amma 2 veriblər. Bunu da götürə bilərik. Amma əslində həmişə yadda saxlayın. Kök altından həmişə float çıxır. Yəni həqiqədədir. Gəldik 58-ə. If, elif, elif, elif. Deməli, bu if ödənməzsə bu elifə düşəcəyik, bu if ödənməzsə bu elifə düşəcəyik, bu if ödənməzsə bu elifə düşəcəyik, bu if ödənməzsə bu elsiyə düşəcəyik. K bərabərdir 4. Yoxlayıram. Əgər K 2-yə bərabərdirsə pisi çap elə. 4 2-yə bərabərdir mi yoldaşlar? Yox. Deməli, pis çap olunmadı. Düşdüm else if. Əks halda əgər. K kiçik bərabərdir mi 3-dən? 4 3-dən kiçik bərabərdir mi? Yox. Bu da getdi. Düşürəm o birisi elifə. Əks halda əgər. K 4-dən kiçik bərabərdirsə yaxşını çap elə. 4 4-dən kiçik bərabərdir mi? Kiçik olmasa da bərabərdir. Bəli. Bu şərt ödəndi və print yaxşı çap olundu. Artıq elifə və else-yə düşə bilmərik. Çünki elifə və else-yə bu if ödənməsəydi düşərdi. If də ödəndi. Deməli, yalnız yaxşı qiyməti çap olunacaq. D variantı. Yenə alt-alta iflərdir. Hamısı mütləq və mütləq yoxlanmalıdır. Heç biri bir-birindən asılı deyil. Aşağıdakı proqram fraqmentinə əsasən ekranda hansı məlumat çap olunacaq? K bərabərdir 4. If K bərabərdirsə 2-yə, əgər K 2-yə bərabərdirsə pisi çap elə. 4 2-yə bərabərdir mi? Yox. Düşdüm, ikinci if yoxlayıram. Əgər K kiçik bərabərdirsə 3-dən kafini çap elə. 4 3-dən kiçik bərabərdir mi? Yox. Bu da getdi. Əgər 4 4-dən kiçik bərabərdirsə, o zaman yaxşını çap elə. Bəli, 4 4-dən kiçik bərabərdir və yaxşı çap olunacaq. Deməli,
Yaxşı. Sadece burada kiçik F-lə, böyük F-lə yazılır. Bu heç bir problem olmaz. Əslində belə olmalıdır. Yəni necə varsa elə. Sadece burada səhvlə böyük F yazıblar. Və ikinci bu if-i də yəni mütləq yoxlamalıyıq. Çünki dedik ki, heç biri bir-birindən asılı deyil. 4-5-dən kiçik bərabərdir mi? Bəli. Bu if də ödəndi. Deməli, ELA da çap olunacaq. Yaxşı. ELA. Əslində tam cavab yoxdur, amma A variantını götürə bilərik. Yazılışda yəni səhvlər var, hərf səhvləri. Gəldi 60-a. Bu if-in içərisində bu if var, bu if-in else-si isə budur. Yəni, birinci if ödənsə ikinci ifə düşəcəyik, ikinci if ödənməsə else-yə düşəcəyik. Birinci if ödənməsə heç birinə düşə bilmərik. Yoxlayıram. Y-ın başlanğıc qiyməti 0. If x böyükdürsə a-dan. X-in qiyməti neçədir? 4. Y-ın qiyməti neçədir? 3. 4 böyükdürmü 3-dən? Bəli. Deməli, qapı açıldı və ikinci qapıya gəldim. Əgər x böyükdürsə b-dən. 4 böyükdürmü 2-dən? Bəli. 1-i çap elə. Y bərabərdir 1. Bu if edəndiyi üçün else-yə düşməyə ehtiyac qalmır. Yəni, doğru cavabımız olacaq. Y bərabərdir 1. Yəni, C variantı. Gəldik 61-ə. Yenə demək olar eynidir. Deməli, x böyükdürmü A-dan? 4 böyükdürmü 3-dən? Bəli, böyükdür. Çürəm ikinci ifə. X böyükdürmü B-dən? 4 böyükdürmü 5-dən? Yox. Deməli, bura icra olunmur və S-yə düşürəm. S, Y bərabərdir 2. Yəni, 61 B variantı. Gəldik 62-yə. Yenə demək olar, eyni sualdır. Sadəcə fərqliliklər var, yoldaşlar. Deməli, X böyükdürmü A-dan? Baxın, 4 böyükdürmü 5-dən? Yox. Bu şərt ödənməzsə, qapı açılmadı. Nə if-ə düşə bilərəm, nə else-yə düşə bilərəm. Yox, heç birinə gedə bilmərəm. Yəni, Y-in qiyməti dəyişməz olaraq qalır. Y bərabərdir 0, A variantı. 63. Proqram fraqmentinin nəticəsini müəyyən edin. A bərabərdir 49, B bərabərdir 25, import must. Şərti yoxlayıram, şərt ödənməzsə else-yə düşəcəm. Bu isə sərbəstdir. Buna isə həmişə icra olunacaq. Bu heç nədən asılı deyil. If-lə else-nin eyni qüvvədədir, belə deyək. If A böyükdürmü B-dən? 49 böyükdürmü 25-dən? Bəli, böyükdür. Deməli, düşürəm bunu icra edirəm. Bax, bu şərt ödəndiyi üçün else-ni bəri başdan silin geçsin. Şərt ödəndisə else-yə heç vaxt düşməyəcək. Çünki else əks haldadır. Şərt ödənməzsə. 49 bölü 25'ten belli. Y beraberdi SQRT A. Yani SQRT 49. Yani kök hatta 49 7. Demek ki hele ki Y'nin kıymeti 7'dir. Bu da var axı. Bu dedi ki serbestti. Bu da hemşe icra olunmalı. Şerhtten asılı olmayarak hemşe icra olunur. Demek ki Y'nin yeni kıymeti gelir. SQRT B. Yani SQRT 25. Bu da olur 5. Yani Y'nin sonuncu kıymeti bizde 5 olur. B variantı. 64. Yine burada bu S bərabərdir S plus 12. Yani serbestti. Heç nədən asılı deyil. Elə bilmeyin ki bu else yox. Bu serbest. If-lə eyni tuşdadır. Serbest. Yani həmişə bunu icra edəcəyik. If A böyükdürmü B-dən? Burada A-nın qiyməti 2-dir. Əvvəldə dediyim kimi B-nin qiyməti 8-dir. S-nin qiyməti isə 0-dır. A böyükdürmü B-dən? Yani A-nın qiyməti 2-dir. B-nin qiyməti 0. 2 böyükdürmü 8-dən? Daha doğrusu B-nin qiyməti 8. 2 böyükdürmü 8-dən? Yox, bura düşmür. Bunu isə dedim ki, həmişə icra edir. S bərabərdir S plus 12. Yəni 0 plus 12, 12. S-nin ilə 12 qiyməti ekrana çıxmış olacaq. A variantı. Python proqramlaşdırma dilində proqrama modul qoşmaq üçün hansı açar sözdən istifadə olunur? Dedik ki, import açar sözündən istifadə olunur. 66. İlk 5 natural ədədin hasilini hesablayan proqram yazılıb. Hansı nömrəli sətirlərdə səhv buraxılıb? Çox maraqlı sualdır. Başlayaq ilə başdan. Hasil bərabərdir 0. Baxın, biz əgər hasili hesablayacağıqsa, demişdik ki, başlanğıc qiyməti 1 götürməliyik. Nə zaman başlanğıc qiyməti 0 götürürdük? Cəmi hesablayan zaman. Niyə? Çünki biz burada başlanğıc qiyməti 0 götürsək, gəlib bunu nəyə də vursaq, həmişə qiymətimiz 0 olacaq. Ona görə hasilin başlanğıc qiymətini 0 götürə bilmərik. Deməli, birinci sətirdə səhv var.
İkinci sətirdə for i in range 1-dən 5-ə. Yadınızdasa demişdik ki, range həmişə sonuncu qiyməti götürmür. Yəni burada i-nin qiymətləri 1, 2, 3 və 4 olacaq. Bizdə isə deyir ilk 5 natural ədədi. Yəni burada i range 1-dən 6-ya olmalı idi ki, 5-i də götürsün. İkincidə də səhv var. 3-də heç bir səhv yoxdur, 4-də də yenə heç bir səhv yoxdur. Birinci və ikinci sətirlərdə səhvlərimiz var. Dördə olan operatorlar neçə dəfə icra olunacaq? Burada diqqətli olun şərtdə. Sizdən cavabı istəmir. Yəni, erin nə, hansı qiymətin çap olunacağını soruşmur. Sadəcə təkrarların sayını soruşur. While. While nə idi? Nə qədər ki? Nə qədər ki, yəni bu şərt ödəni davam etdi. Şərt ödənməyəndə isə dayanırdıq. Nə qədər ki, A vurulsun B 8-dən kiçikdir, təkrar-təkrar icra edəcək. 5 vurulsun 1, 5. 5 8-dən kiçikdirmi? Bəli. A bərabərdir A plus 2, yəni 5 plus 2, 7. B bərabərdir B vurulsun 2, yəni 1 vurulsun 2, 2. Heç buranı icra eləməyə ehtiyac yoxdur. Deməli, bir dəfə təkrar oldu. Qaydıram, yenidən yoxlayıram. A vurulsun B. 7 vur 2, 14. 14 kiçikdirmi 8-dən? Yox. Deməli, ikinci dəfə operatorlar icra olunmur. Yəni, bir dəfə icra olunmuş olacaq A variantı. Python dilində dövr operatorunun neçə növündən istifadə olunur? Python'da dövr operatorunun iki növündən istifadə olunur. Sayğaclı dövr və şərtli dövr. Yəni, for dövrü və while dövrü. For dövrü təkrarların sayı əvvəlcədən məlum olduqda istifadə olunurdu. While dövrü isə təkrarların sayı əvvəlcədən məlum olmadıqda istifadə olunur. 69. Proqramın icrasından sonra K və D dəyişənlərinin qiyməti neçə olacaq? D bərabərdir 1, K bərabərdir 5. Nə qədər ki, D 3-dən kiçikdir, davam elə. Ok, başladıq. 1 3-dən kiçikdirmi? Bəli. K bərabərdir K plus 3, yəni 5 plus 3, 8. D bərabərdir D plus 1, yəni 1 plus 1, 2. Qaydıram, yenə yoxlayıram. 2 kiçikdirmi 3-dən? Bəli. Bir də düşürəm, operatorla icra edirəm. 8-in üstə 3 gəlirəm, 11. 2 üstə 1 gəlirəm, 3. İndi gəlirəm, yoxlayıram. 3 kiçikdirmi 3-dən? Yox. Deməli, K-nın sonuncu qiyməti oldu 3, o daha doğrusu 11, D-nin qiyməti isə 3. Yəni, doğru cavabımız C variantı. 70. İlk 9 natural ədədin cəmini hesablayan proqram yazılıb. Hansı nömrəli sətirlərdə səhv var? Aha, deməli, elə bir nömrəli sətirdə səhv var. Çünki burada biz cüt nöqtəni haçan qoyurduq şərtdən sonra, dövrdən sonra qoyurduq. Burada cüt nöqtə olmaz, burada səhv var. İkinci də for i in range 1-dən 10-a sonuncu qiyməti götürməyəcək. Yəni 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Burada da ilk 9 olduğu üçün bu düzdür. Cəm bərabərdir cəm plus i. Burada da yazılışda heç bir şey yoxdur yoldaşlar. Sadəcə i-nin hər bir qiymətində icra olunmağı üçün biz bu cəmi bir tap boşluğu qədər içərdən yazmalıydıq. Yəni bax, buradakı formada. Hı? Bax, belə yazmalıydıq içərdən. Yəni, dövrün içində, gövdəsində olmalıydı. Yəni, 3 də səhvdir, 4 isə düzdür. 1 və 3 nömrəli sətirlərdə səhv var.